Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycanda milyonda bir insanın başına gələ biləcək kurios hadisə baş verib. Xaçmaz rayon sakini Şahin Ağayevin başından sözün əsl mənasında sərvət yağıb. Amma bu olay onu dərdə salıb. Konkretazda bu barədə Ağayevin özü məlumat verib. Vətəndaş Xaçmaz rayonu Ramil Sadıqov küçəsi 8 asaylı evindən tapılan külli miqdarda qızıl ziniyyət əşyalarının əlindən çıxdığını deyir. Hadisənin təfərrüatlarını isə belə açıqlayır. Mən bu evi 20 il bundan öncə almışam. Bu ilin noyabrın 19-u da evdə təmir işləri aparmağa başladım. Evin dam hissəsini dəyişəndə qonşumu və bir uzaq qohumumu da köməyə çağırdım. Söküntü zamanı ikinci mərtəbənin tavanından təxminən 600 gramlıq qızıl ziniyyət əşyaları çıxdı. Müxbirimiz vətəndaş müraciətlə əlaqədar Daxili İşlər Nazirliyinin mətbuat xidməti ilə əlaqə saxlayıb. Qurumun Quba regional qrupunun baş inspektoru, polis baş leytinantı Xəyal Talıbov məsələyə belə aydınlıq gətirib. Talıbov mülki məcəllədə hər hansı tapıntı əşya ilə bağlı ərazi üzrə polis orqanı tərəfindən bir il müddətində araşdırma aparıldığını diqqətə çatdırıb, həmin qiymətli əşyaların cinayət yolu ilə əldə edildiyi faktı da üzə çıxar. Yaxud başqa hallar da ola bilər. Əgər belə neqativlər üzə çıxmazsa, əsl sahibi tapılmazsa, tapan adam, yəni ev sahibi həmin əmlakdan mülkiyyətçi kimi yararlana bilər. Baş inspektor hazırda faktla bağlı araşdırmaların davam etdiyini, proses yekunlaşan kimi əlavə məlumat veriləcəyini deyib.